Göyçay rayonunda 3 nəfərin ölümü ilə nəticələnən dəhşətli yol nəqliyyat hadisəsi baş verib. Hadisə gecə saatlarında Bakı-Şamaxı-Yevlax yolunun Göyçay şəhərindən keçən hissəsində qeydə alınıb. Göyçay şəhər sakini 41 yaşlı Çingiz Rızayev mini maşını ilə Göyçay istiqamətində hərəkətdə olarkən qəflətən idarə etməni itirib, avtomobil yoldan çıxaraq kənardakı iri gövdəli ağaca çırpılıb. Qəza zamanı sürücü Çingiz Rızayev və sərnişinləri Göyçay sakinləri 33 yaşlı İsmail Mustafayev və həmyaşıdı İlham Zeynalov aldıqları ağır xəsarətlər səbəbindən hadisə yerində dünyasını dəyişib. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri cəlb edilərək müxtəlif kəsici alətlərdən istifadə olunmaqla onların avtomobildə sıxılıb qalmış meyidlərini çıxararaq aidiyyəti üzrə təhvil veriblər. Faktla bağlı Baş Dövlət Yol Polisi İdarəsinin İstintaq və Təhqiqat Şöbəsi tərəfindən araşdırma aparılır. Mirqəmər Mənsimova, Rəşid Rəsul, Asiman Səlimov, Səs TV, Göyçay.